Hörmətli həmvətənlər, bugün Azərbaycanda çox qəribə bir situasiya yaranıb və əksəriyyətimiz çox nigaranıq, çünki bizim doğma vətənimizdir, uzaqlarından uzaqlarda olsaq da, biz bugün hamımız onun necə deyərlər, üzdə olan dərdləri ilə yaşayırıq. Çox təəssüf ki, Azərbaycana baxdıqda ilə ancaq dərd-qəm müşahidə eləmək mümkündür. Yəni, bir gün sevindirici heç nə tapa bilmirik biz öz ölkəmizlə bağlı. İndi bu 18 Mart referendumu ilə bağlı demək olar ki, bütün təbliğat, təşviqat işlərinə start verilib və çox qəribə bir təzad ortaya çıxır. Yəni, Azərbaycan hakimiyyəti bu keçiriləcək umumxalq səs verməsini xalqın tələbi ilə izah edirlər. Demək istəyirlər ki, güya xalq bu məhdudiyyət məsələsi, yəni prezidentin iki dəfədən artıq seçilməsini nə qoyulan məhdudiyyətin aradan götürülməsində maraqlıdır və bunun bu deməli birbaşa demokratiyanın təzahürüdür. Əslində isə tamamilə belə deyil və bir anlıq hər birimiz bu suala cavab axtaranda belə bir paradoksal suala cavab axtarmalı oluruq ki, əcaba, görəsən bizim millətimiz bu mövcud Əliyev rejiminin ömrünü nəyə görə uzadır? Özünün məhrumiyyətlər içərisində bu qədər yaşamasına görəmi, boğulmasına görəmi, tapdanan haqlarına görəmi bu hakimiyyətin ömrünü bu qədər uzanmasını istəyir? Yoxsa çörək qazanmaq Azərbaycanda əgər bu qədər böyük bir problemə çevrilibsə, bu ailələr demək olar ki, bir parça çörəyə görə dağılırsa, nəyə görə bu insanlar bu hakimiyyətin ömrüsünün bu qədər uzanmasında maraqlı olmalıdırlar? Təbii ki, bu absurddur. Azərbaycanın demək olar ki, 90% bu referendumun keçirilməsini istəmir, ümumiyyətlə bu hakimiyyəti istəmir. Amma hakimiyyət ideoloqları həyasızcasına bunu bu cür iddia etməkdədirlər. Mən yenə deyirəm, yəni bugün maraqlı olan bircə təbəqə var, bircə ailə var. Bu Əliyevlər ailəsidir və bu Əliyevlər ailəsinin 1968-ci ildən sonra Azərbaycana bəxş etdiyi dırnaqarası nailiyyətlər ancaq rüşvətxorluqdan, necə deyərlər, korrupsiyadan, haqsızlıqdan başqa bir şey deyil. Referendumun ayrı-ayrı maddələri ilə bağlı burada izahat verildi və çox təəssüf ki, məsələn, mən burada bir çox təhlükəli məqamlara və aydınlıq gətirilməsini istərəm. Məsələ burasındadır ki, deyirlər ki, 40 min nəfər insan bundan sonra deməli qanvericilik təşəbbüsü ilə çıxış edə bilər. Belə çıxır ki, sabah Qarabağ erməniləri hər hansı bir təşəbbüs qrupu yaradıb, 40 min nəfərin imzasını toplayıb, Dağlıq Qarabağın Azərbaycandan ayrılmasını tələb edən bir qanun layihəsini ortaya qoya bilərlər. Və bizim hökumətdə ki, bu qeyrət var, bizim hakimiyyətdə ki, bu qeyrəti görürük, yəni yenə deyirəm, dırnaq arası qeyrəti görürük. Onlar da bu, deməli, antimilli bir addıma gedib, həmin ermənilərin istəyinin reallaşmasında rol oynaya bilərlər. Yenə diqqəti qayıtaraq bu hakimiyyətin ömrünün uzatması məsələsinə. Burada, deməli, mənim düşündürən bir şey var. 18 Mart referendumundan sonra Azərbaycanı necə görürük? Görəsən, nə olacaq? Doğrudan da maraqlıdır. Yəni, hansı situasiya ilə yüzləşəcəyik? Bugün bildiyimiz kimi, küllü miqdarda dövlət pulları Azərbaycanda necə deyirlər, bu maliyyə sabitliyinin saxlanmasına yönəlib. Bəs o pullar qurtaranda nə baş verəcək? Manatın devalvasiyası başlayanda nə olacaq? Axı, bu pullar nə vaxtsa qurtarmalıdır. Bu resurslar nə vaxtsa bitməlidir. Neft heç də gözlənildiyi kimi 170 dollara daha satıla bilmir. Bunun axırı, yenə deyirəm, həmin o Qazaxıstanda və Rusiyadakı proseslərə gətirib çıxarmayacaqmı? Yəni, manat iki dəfə, üç dəfə ucuzlaşsa, Azərbaycanda bugün ağır vəziyyətdə yaşayan o ailələr hansı durumla yüzləşəcəklər? Bu bir mənalıdır, bu hamımız da bilirik ki, onsuz da acınacaq olan durum daha da gərginləşəcək. Və belə bir vəziyyətdə yenə də yəni, ümid necə deyərlər, öz millətimizədir. Biz inanmaq istərdik ki, Azərbaycanın harada yaşamasına asılı olmayaraq bütün qeyrətli oğul və qızları bu məsələdə özlərinin sözünü deməyə vaxt və imkan tapacaqlar. Qaldı bu məsələyə beynəlxalq münasibət. Bugün Azərbaycan hakimiyyətinin nümayəndələri iddia edirlər ki, bəs indiyə kimi heç bir beynəlxalq təşkilat
bu referendumla bağlı hər hansı bir etirazını bildirməyib. Bu tamamilə yanlış fikirdir. Onu beynəlxalq istər beynəlxalq təşkilatlar, istərsə də beynəlxalq ayrı-ayrı dövlətlər bu məsələdə öz mövqelərini bildirməli olacaqlar. Bu sıradan bir seçki deyil. Yəni Hugo Chavez bildiyimiz kimi bu yaxınlarda bir neçə gün öncə belə bir referendum keçirdi və hətta Euronews kanalı böyük bir reportajla nümayiş etdirdi, yəni bu məsələ ilə bağlı. Bütün ölkələr irəliyə, demokratiyaya doğru getdiyi halda Azərbaycan Hugo Chavez'in, Şimali Koreyanın, İranın, Suriyanın yanına gedir. Buna Amerika Birləşmiş Ştatları, eləcə də Avropa dövlətləri bir mənalı olaraq öz rəylərini verməlidirlər. Onlar buna öz münasibətini bildirməyə bir növ borcludurlar və məcburdurlar. Çünki Azərbaycan Avropa Şurasının üzvüdür. Avropa ailəsinə yaxınlaşmaq yolu seçdiyini bəyan eləyir, NATO-ya inteqrasiya etmək yolunu seçdiyini bəyan eləyir və buna görə də məhz bu səbəbdən onlar öz rəylərini bildirməlidirlər və hesab eləyirəm ki, dünyada yaranan yerin düzən onlara bu məsələyə göz yummağa və yaxud da bu məsələdə bir tərəfli mövqə bildirməyə imkan verməyəcək. Bir daha deməli, yaranacaq durumla bağlı bir məsələyə aydınlıq gətirim. Deyir, rəhmətli Yelmar Hüseynov, bizim qətlə yetirilən jurnalistimiz bir yazısında yazırdı ki, bu tunelin sonu zülmətdir. Mən bu fikirlə tamamilə razıyam. Yəni, bir jurnalist olaraq öz tanıdığım bu jurnalist dostumun, qətlə yetirmiş bu dostumun bu fikri ilə razıyam. Əliyevlərin qazdığı bu tunelin sonu doğrudan da zülmətdir. Amma gəlin razılaşaq ki, bu zülmət təkcə biz sıravi Azərbaycan vətəndaşları üçün deyil. Bu zülmət birinci növbədə ilə həmin Əliyevlər ailəsi üçündür. Yəni, o zülmətdən onların özləri yaxa qurtara bilməyəcək. Əgər biz o zülmətə doğru gediriksə, onlar bizdən öndə o zülmətə, bizdən daha tez o zülmətə qovuşacaqlar. Mən sizin hamınızı arzu edirəm ki, biz o günü şahid olaq. Təşəkkür edirəm.